24 manat 50 qəpik deyirəm. Xanımlar, sizə üzərimdəki sport dəsti təqdim etməyə gəlmişəm bacıkilər. Ölçü iləndir. XL ölçüyə qədər vitrinlər dolusu hamısı mağazamıza yeni sport dəstlərimiz gəlib qızlar. Buna bənzər belə, bunun qiyməti düzdür biraz bahadır xanımlar. Qiyməti indi sizə deyəcəyim. Qiyməti 41 manatdır. Amma yəni qızlar bilirsiniz də, yəni bu nədir? Qaymaqdır, qaymaq. Mağazamıza belə qəşəng bahalı dəstlərimiz də gəlib, ucuz qiymət olan dəstlər də gəlib. Hətta belə bir dəstimiz var qızlar. Bunu da sizə təqdim etmək istəyirəm. Qiyməti 21 manatdır. Çox qəşəngdir. Kilolu xanımlarımız da geyinə bilər. Yaxınlaşıb mağazamızda hər qiymətə dəstlər əldə edə bilərsiniz və bu dəsti yenidən sizə təqdim etmək istəyirəm. 11 manat 50 qəpiklik dəstin yaşıl rəngini qızlar sizə təqdim etmişdim. Amma bu rəngi gəlməmişdi. Bu modelin yenidən bu rəngini gətirmişik. Bunun xüsusilə içəri hissəsini sizə təqdim etmək istəyirəm. Belə qəşəng mexli, qalın soyuq aylarda geyinə biləcəyiniz bir modeldir. Bir sözlə qızlar, uzun sözün qısası, gəlirsiniz mağazamıza, hər zövqə uyğun sport dəstləri əldə edirsiniz.